Mənim uşaqlıqdan arzum oydu ki, adım çəkiləndə desinlər ki, professordur, elmlər doktorudur. Mən özüm Bakı kəndlərindən birində yaşayıram. Bakı kəndlərini də bilirsiniz də, belə bir çox təəssüf ki, stereotiplər var qızların oxuması ilə bağlı. 9-cu sinifə qədər qızların oxudurlar, sonra isə mane olurlar. Mən deyəndə ki, mən təhsilimi davam etdirmək istəyirəm. Bakalavrı bitirəndən sonra magistr təhsili alacağım. Onda da heç bir əngəl olmadı. Yəni, mənə demədilər ki, qız uşağısan, artıq bitir. Necə bizdə adətən deyirlər də ölkədə. Yəni, birinci təhsil aldım, bir dənə təhsil aldım, bir diplomun oldu, kifayətdir. Yox, elə yanaşmadılar. Əksinə daha da mənə həvəsləndirdilər. Ailələrimizə də artıq avtoritar idarə etmək üçün ailələrimizi də keçirir və ailələrdə artıq qadınların da hüquqları tapdalanır, qadınlara təhsil almağa imkan vermirlər. Düzdür, son dövrlər biraz bu stereotiplər aradan qalxıb, amma uzun zaman Azərbaycan cəmiyyəti bundan əziyyət çəkdi. Bugün əslində biz onun bəhrəsini, acı bəhrəsini görürük qadınlara qarşı şiddətlə, zorakılıqla. Mən hər zaman çıxış, hətta universitetdə də çıxışlarımda deyirdim konferanslarda. Bugün də konferanslarda, beynəlxalq konferanslarda, respublika səviyyəli konferanslarda çıxış edəndə hər zaman ixtisasımın ən üstün tərəfini onda görürəm ki, və bunu təbliğ eləm hər zaman ki, kulturologiya hər tərəfli şəxsiyyətlər yetişdirir. Elə bir adam tapa bilməzsiniz ki, kulturologiya elmi ilə məşğul olsun, ictimai proseslərdən kənarda qalsın, siyasətdən kənarda qalsın, yəni sıradan bir vətəndaş kimi, yəni heç bir şeyə qarışmayan bir vətəndaş kimi fəaliyyət görsün, olmur belə şey. İxtisas artıq yetişdirir. Hər tərəfli yetişdirir, psixologiyada öyrədir, sosiologiyada, fəlsəfədə öyrədir, düşünməyi öyrədir insan. Təbii bizim cəmiyyətin qadına yüklədiyi yazılmamış qanunlar var. Ərin və arvadın hər ikisinin işdən qayıtmasından sonra yemək mütləq qadın bişirməlidir, qablar mütləq qadın yumalıdır. Uşaqlar varsa, ümumiyyətlə, vəziyyət daha da qəlizləşir. Uşaqların məktəbi var, dərsi var, yeməyi var. Onu yatızdırdı, qabları yudu, sabahın yeməyini bişirdi. Gecə oldu 12. Bir alim qadın bu saatdan sonra hansı tədqiqat apara bilər? Ən azından üçün bir hazır məqalə oxumalıdır. Öz məqalələrini yazmalıdır. Dünyada baş verən öz sahəsinə aid yenilikləri izləməlidir. Doktorant qızlarla ailə quran gənckən bəylər bunu nəzərə almalıdır. Əgər o köməyi edə bilməyəcəksə qadına, gələcəkdə bu öz işində həvəsi olan, öz sahəsində uğur qazanmaq istəyən qadına o köməyi göstərə bilməyəcəksə, lütfən heç yaxınlaşmasın, heç ürəyini açmasın və o dəstəyi göstərə bilməyən adam o yolu o xanımla getməsin. Hər şeyə rəğmən yenə də işini çatdıran, öz məqalələrini yazan, Azərbaycanı xarici konferanslarda, simpozyumlarda layiqincə təmsil edə bilən alimlərimiz var. Çox deyil, təbii, bütün sahələrdə olduğu kimi hər şey %100 deyil. Azdır, bəlkə barmaq hesabıdır, amma onlar var və nə yaxşı var və o qadınlar nümunədir yeni gələn doktorant qızlar üçün.